Sonra Prezident İlham Əliyev Aşıq Musiqi Məktəbinin yerləşdiyi əraziyə gəldi. Dövlət başçısı əvvəlcə rayon ictimaiyyətinin nümayəndələri ilə görüşdü. Prezidenti qarşılayan Gedəbəy Aşıqları dövlət başçısına öz ifaları ilə salamladılar. Sonra Aşıq İsfəndiyar Rüstəmov çıxış etdi. Hoş gəlmişsiniz. Hoş gördük. Hoş gəlmişsiniz. Necəsiniz? Heydər oğlu İlhamımız. Mən qurbanam o boyuna Heydər oğlu İlhamımız. Sağ ol, sağ ol, çox sağ ol. Gələn yolun qədəmlərin mübarək. Hər təzə ayların ilin mübarək. Müstəqil devletin elin mübarək. Yaşa Heydər oğlu, yaşa, min yaşa. Sağ ol. Bizim xalqın sizə var məhəbbəti. Bu dağların tükənməzdir sərvəti. Aşıq İsfəndiyarə edir niyyəti. Mehriban xanımla ömür sür başa. Yaşa Heydər oğlu, yaşa niyyəti. Sağ olun, sağ olun. Görmə qurban, xoş gəlmiş. Bu saz müqəddəs olduğuna görə mən bu sazı Gedəbəy xalq aşıqları adından sizə bağışlayıram. Çox sağ olun, çox sağ olun. Bundan sonra hörmək istəyirəm. Təşəkkür edirəm. Möhtərəm prezident. Bu binanı siz tikdirdiniz. Bəli. Sizin hər verdiyiniz əmərlər, hər verdiyiniz sərəncamlar çox qəlbimizdədir. Allah sizi qorusun. Bizim Gedəbəy artıq dəyişib, şəhərə oxşuyur. Bulaqlar çəkilir, sular çəkilir, körpülər tikilir. Qadan alımın hamısı sizin hünərinizdir. Sağ olun. Minnətdarım, öpürəm. Sağ olun. Çox sağ olun.